Salamlar, mən bugün sizə səhifə 176-da olan qəbul tıbbi sınağının 4-ün izahlarını verəcəm. Birinci sualda deyir ki, insanların bir-birinə ehtiramı, yoldaşlığı, mərdlik və ədalətliyi, böyüyə hörmət və kiçiyə qayğısı, ata-anaya ehtiramı, qonaqpərvərlik və səxavətliyi, namusluq və qeyrətliyi, vətən və el, doğma, torpaq və yurt təəssübkeşliyi, birliyi, xeyirxahlığı, sözübdövlüyü onun hansı əlamətinə aiddir? Əlbəttə ki, keyfiyyatına aiddir. Çünki keyfiyyətdə artıq sən özünü həyat prosesində formalaşdırsan. Yəni, insan burada mürəkkəb psixik xüsusiyyətləri özündə formalaşdırır. İntizamlığı, işgüzarlığı. Sən artıq onu xarakterində daşıyırsan və tərbiyəni formalaşdırsan. Sosial mühitdə özünün keyfiyyətlərini əsas rol olmaz oynaması üçün keyfiyyətini ön planda tutursan. Böyüklərə hörmət eləmən, səbirli olmağın, cəsarətli olmağın, özünü, yəni insanlarda inan formalaşdırmanın sənin keyfiyyətində. Amma dəyər sözünü görəndə ortaq dünya görüş, əxlaq normaları və inanc sözünü axtarın. Yəni, dəyərlərdə artıq sən özün-özünün cəmiyyətdəki dəyərini formalaşdırsan, şəxsiyyətin əsas dəyərlərini formalaşdırsan. Bir də deyirəm, keyfiyyət sözünü görəndə mürəkkəb psixik xüsusiyyətlər sözünü axtarın. Dəyər sözünü görəndə ortaq dünya görüş, əxlaq normaları, inanclar sözünü axtarın. Vərdiş sözünü görəndə dəfələrlə alışqanlıq, təkmilləşmiş, avtomatlaşmış, vərdiş, alışqanlıq, təkmilləşmiş, avtomatlaşdırılmış bu sözləri axtarın. Bacarıq isə sənin nəticədə əldə elədiyin biliklərin tətbiq edilməsi. Deməli, nəticənin əldə edilməsi üçün əldə edilmiş biliklərin tətbiq edilməsi bacarıqdır. Bilik isə işin görülməsi üçün əldə edilərək istifadə edilməli olan informasiyadır. Deməli, biliyi görəndə işin görülməsi sözünü axtarın. Bacarığı görəndə nəticənin əldə edilməsini axtarın. Bunları yaddan çıxartmayın. Bəxtlilərdə dedim. Ondan sonra gəlir, deməli, bir adı, ikidə öz imkanlarını və inkişafını, fəal vətəndaşlığını, sosial fəallığını, əmək məşğuliyyətini təmin edən hər bir insana vacib olan kompetensiyalar hansılardır? Əlbəttə ki, açar kompetensiyalar. Əsas kompetensiyalar deyə bilmərik, çünki deyə də bilərik sözümüz, ancaq bu açar kompetensiyalar sadəcə sənin hər hansı bir yerdə öz mövqeyini tutmağını nəzərdə tutur. Belə deyim, biri var kompetensiyalar, biri var eləcə kompetensiyalar. Buna açar kompetensiyalar da aid gedir. Bir də var meta kompetensiyalar. Metalar artıq, yəni hamının bacara biləcəyi şeylərdir. Bu sadaladıqlarımız öz imkan, vətəndaşlığın, sosial imkanlar. Bunlar artıq sənin əsas kompetensiyanın içində yerləşən açar kompetensiyalardır. Açar da nə deməkdir? Yəni, sənin işinin aşıracaq, belə deyim, kompetensiyalar. Yəni, onun için adı eləyə bilərik. İki deyidim. Üçdə nə deyir? Təlim tərbiyənin oxşar və fərqli cəhətlərinə aid düzgün fikirləri müəyyən eləyin. Oxşar və fərqli cəhətlərin. Bir, birincidə nə deyir? Tərbiyə daha çox insanın əxlaqını, mənəviyyatını formalaşdırır, onun daxili aləminə təsir göstərir. Təlim isə daha çox insana bilik verir və dünya görüşünü formalaşdırır. Bəli, tərbiyə mənim əxlaqımı, təlim isə mənə biliyimə əsas rol oynayır. Bir düzdür. İki də, tərbiyə prosesinin səciyyəvi cəhətlərindən biri tərbiyə işinin nəticəsinin gec görünməsi və ya heç bəlli olmaması. Bəli, mən bir uşağı tərbiyə edirəm, onun nəticəsini görə də bilərəm, görməyə də bilərəm. Yəni, bu düzdür. Üç də nədir? Tərbiyə də, təlim də fərqli forma və üsullardan təşkil olunur, onların ortaq təşkil formalı və üsulları yoxdur. Xeyr, əlbəttə ki, var, yəni bayaqdan sadalatıqlarımız. Üç getdi. Dörd də nə deyir? Tərbiyə uşağın məktəbə daxil olmasından çox əvvəl ailədən, hətta ana bətindən başlar və bütün həyatı boyu davam edir. Təlim prosesində insanın müəyyən yaş dövrünü, həyatının müəyyən bir hissəsini əhatə edir. Bəli, tərbiyə o deyir, beşikdən qəbrə kimi. Düzdür, öyrənməyə də, amma tərbiyə ana bətnindən başlayır. Təlim də insanı müəyyən yaş dövrünü alır, ondan sonra insanda yəni öyrənməni dayandıra bilər. Deməli, 4 düzgündür. 1, 2, 4 da cavab. 5 də nədir? Şagirdlərin fəallığını təmin etmək üçün təkcə təlim üçün təlim üçün də zəruridir. Xeyr, təkcə təlim yox, tərbiyə də öyrənilidir. Şagirdlərin fəallığını təmin etmək üçün, yəni fəal olması üçün mütləq təkcə onlara təlim yox, tərbiyə də verməlisən. Deməli, 3-də C-dir. 4-də nədir? Təqdimat zamanı buraxılan səhvləri müəyyən eləyin. Tədqiqat zamanı müəllim bütün sinfi diqqət mərkəzinə saxlamalıdır. Bəli, bu düzdür. 2-də nə deyir? Müəllim diqqəti yalnız çıxış edəndə olmalıdır. Xeyr, bütün sinifdə olmalıdır. 2 səhvdir. 3-də nə deyir? Müəllim təqdimatı rəsmiyyət xatirinə qulaq asmalıdır. Xeyr, rəsmiyyət xatirinə olmaz. 4-də nə deyir? Şagirdlərə diqqət iştirakçıların işləri barədə fikir bildirməyən şərait yaradır. Bəli, müəllim əlbəttə ki, bir-birinin uşaqları fikir bildirməsinə şərait yaradır ki, onlar bir-birinə fikir bildirə, yəni bir-birini həm dinləyə, həm də fikir mübadiləsi apara bilsinlər.
5-də nədir? Hər təqdimatdan sonra müəllim özü onu şərh edir və qiymətləndirir. Xeyr, müəllim hər dəfə uşağı dayandırıb kəsib onu qiymətləndirməli deyil. Deməli, 2-3-5 səhvdir, cavab yer bəndir. 5-də nədir? Şəraitə görə təlim məqsədləri və strategiyalarında çevik dəyişikliklər aparılmasına imkan verir. Fərdin yanaşma və differensial təlimə imkan yaradır. Bəli, artıq mən uşağı diaqnostik qiymətləndirmədən keçirirəm, görürəm bu zəifdir, güclüdür, nədir. Mən artıq orada strategiyamı dəyişirəm, çevik dəyişikliklər də apara bilərəm. Differensial təlim nədir? Uşağın maraq, ixtisas qabiliyyətinə uyğun, fərdi yanaşıram, şəxsiyyətə yönəlmiş təlim kimi yanaşıram, onu diaqnostik qiymətləndirirəm. 5A-dır. 6-da nə deyir? Şagird nailiyyətlərinin qiymətləndirilməsi ilə bağlı yanlış fikri müəyyən edin. 1. A bəndində. Hər bir şagird nailiyyət diqqət mərkəzi saxlanılmalıdır. Bəli, düzdür. Yəni, uşağın nailiyyəti müəllim mərkəzində olmalıdır, diqqət mərkəzində. B-də. Optimal vəziyyətdə heç bir şagirdin tədris ili boyunca geri qalmasına imkan verilməməlidir. Optimal vəziyyət odur ki, ən əlverişli vəziyyətdə, yəni çalışmalısan ki, uşaq irəli getsin, geriyə yox. C-də nədir? Şagirdin fəaliyyəti fasiləsi stimullaşdırılmalı və onların daha yüksək səviyyəli standartları mənimsəməsi üçün müvafiq şərait yaradılmalıdır. Müəllim fasiləsi olaraq onları həvəsləndirməlidir ki, onlar da yüksək səviyyədə nəticə əldə etsinlər. D-də nədir? Şagird nailiyyətlərinin qiymətləndirilməsi davamlı, dinamik və rəsmi olmayan prosesdir. Bəli. Rəsmi olmayan proses nədir? Yəni hər mən uşağı qiymətləndirəndə ki, jurnala yazmıram. Jurnalı yalnız KSG-ni və BSG-ni qeyd edirəm. Deməli, bu da düzdür. Y-də nədir? Şagird nailiyyət səviyyəsi müəllimin müəyyən etdiyi qiymətləndirmə standartlarına əsasən müəyyən olmalıdır. Müəllim ha vaxtdan standart müəyyən edir? Heç vaxt. Standartı nazirlik müəyyən edir, müəllimə verir, deyir get buna uyğun da müəyyən elə. Cavab yedir burada. 7 nədir? Fəal dərsin ənənəvi dərsdən fərqini müəyyən edin. Fəal dərsdə ənənəvi dərsdən fərqli olaraq tətbiq etmə mərhələsi sondadır. Xeyr, hər ikisində də eyni vaxtda aparılır. Yəni, fəal dərslə ənənəvi dərsin ortaq cəhəti odur ki, hər iki dərsdə tətbiq etmə mərhələsi axırda aparılır. Hər ikisində axırda aparılır. Tətbiq etmək. Yəni, uşaqlara ev tapşırı falan versən ki, zadaniyalar ki, bunları evdə elə. Deməli, Yəni, bir səhv variantdır. 2-də nədir? Fəal dərsin fərqli mərhələlərindən biri refleksiya mərhələsidir. Bəli, refleksiya mərhələsi odur ki, müəllim öyrəndir, sual verir uşağa, həmən deyək o cavab versə, deməli, bu artıq uşaq ona reflection olubdur. Yəni, beyni hopubdur, yatıbdır, inikas olub, öz əksini tapıbdır. 3-də nədir? Ənənəvi dərsdən fərqli olaraq illüstrativ izah edici xarakter daşıyır. Xeyr, elə ənənəvin özü elə illüstrativ idi. İllüstrativ izah edici nədir? Müəllim sadəcə deyir ki, uşaqlar yer qlobus şəklində göstərmirdi bəzi siniflərdə. Amma indi, məsələn, müəllim göstərir, yəni slaytla dərs keçir. Uşaq müəllim eləcə deyir ki, təbiəti qoruyaq. Amma indi slaytla göstərirlər. Yəni izah illüstrativ oydu ki, yəni uşağın beynində yanı canlandırırdın. Amma indi demonstrasiyadır. İzahi biri var illüstrasiya. Görmürük. Müəllim cəhdi izahları görmür. Yəni, cəhdi izahları sadəcə əyəni vəsait olaraq göstərmir. Amma demonstrasiyada əyəni vəsait olaraq müəllim aparır, təbiətdə göstərir, uşaqla bazıya bil atmaq olmaz falan filan. 4-də nədir? Təlim prosesi mərkəzində tədqiqatdır. Bəli. Əsasən, uşaqlar tədqiqat aparmalıdır. 2-4-də cavab cebəndi. 8-də nədir? Şəkildəki ev heyvanlarının siyasını tut. Şəkildəki ev heyvanların siyahı sözünü demişəm görəndə nəyə axtarın? Hafizə. Əgər o beynində olanların siyahısını tutur. Şəkilə baxır, siyahını tutur. Siyahı demişdim. Hansı sözləri görəndə nəyə axtarın? Siyahını görəndə hafizəni axtarmaq lazımdır. Ondan sonra nə sözləri var idi? Nəqişləndirmə, nəsə öyrəndiyini beynində nəqişləndirmə, tərif sözünü görəndə, düstur sözünü görəndə, model, tarixi gün, təsdiqini tapmaq, model əsasında, düstur köməyi ilə, öz tərifin, siyahı, nə bilim, ifadə danışmaq, əzbərləmək bunları görəndə hafizəni axtarın. Sonra gəlir 9. Cavab burada C-bəndi 8-də. 9-da nə deyir? Bu üsul hər hansı bir problemi müxtəlif nöqtəyi nəzərdən yanaşmanı ibarətdir. Demişdim, nöqtəyi nəzərdən sözünü görəndə rolu oynaqların. Hisslərə şərik olmanın inkişaf etdirərək onlaşa bilmə səviyyəsini yaxşılaşdırır. Qeyd olunan fikirlər hansı təlimə aiddir? Müxtəlif nöqtəyi nəzər odur ki, rolu oynaq. Hərə bir obraza girir, müxtəlif nöqtəyi nəzərdən onu dəyərləndirirlər bu nədir? Rollu oyunda. Rollu oyun bir növ uşaqları hazırlayır. Yəni, onun nəticəsi olaraq rollu oyunda. Rollu oyunda ssenari olmur.
Yəni sən sadəcə həmin obraza girirsən, onu canlandırırsan rollu oyunlarda. Amma yəni başqalarının gözü ilə baxsan həmin vəziyyətə. Motivasiya mərhələsində olur, ümumiləşdirmə mərhələsində olur. Yəni həmin vəziyyətin iştirakçısı olsan və mövcud vəziyyəti başqalarının gözü ilə baxırsan. Burada əsasən yeni davranış modellərini uşaqlar yiyələnirlər. Qarşılıqlı ünsiyyət qururlar. Burada problem ola bilər ki, uşaqlarda utancaqlıq ola bilər, söz ehtiyatı azlığı ola bilər, zəif təşkilatçılıq ola bilər, yaradıcı yanaşılmam ola bilər. Amma əsasən, əsas keyfiyyət burada odur ki, emosional təəssürat yaransın, digər adamın gözülü olsun. Nöqtəyi nəzərdən sözünü görəndə birinci rolu oynaqdarıq. 10-cu nədir? Cavab 9-da beybəndir. 10-cu da deyir ki, təlim strategiyalarını müəyyən edin. Təlim strategiyaları o deməkdir ki, mütləq mən təlimin təşkilinə verilən tələbləri bilməliyəm. Hansı tələblərlə mən onu irəli sürməliyəm? Təlimin form üsullarını bilməliyəm. Deməli, biri 3-dür, biri 6-dır. Ona görə beynəndəyə getdim. Müəllimin fəaliyyətin planlaşdırılmasını bilməliyəm ki, müəllim necə dərsini qurmalıdır ki, o uşağa təlim keçə bilsin. 7 də olmalıdır. Məzmun standartlarının şərhini bilməliyəm ki, mən hansı standartları uşağa keçməliyəm. Məzmun standartı olmaz. Baxın, məzmun standartlarının şərhi olar, amma məzmun standartları olmaz. Çünki məzmun standartları nəyin içindədir millət? Eləcə təlimin məzmununun içindədir. Amma məzmun standartlarının şərhi hardadır? Təlim strategiyalarının içindədir. Bunu yaddan çıxartmayın. Ona görə 4 getdim. Ümumi təlim nəticələridir, təlim məzmunun içindədir. Yadınızda mən demişdim ki, kurikulum nə deyilir? Kurikulum təlimin məzmunu təşkili və qiymətləndirilməsini özündə əks elətdirən konseptual sənəddir. Yəni, onun birincisi fənnin məzmunudur, sonra ki, təlim strategiyası, üçdə şagirdə nailiyyət qiymətləndirilməsi. Fənnin məzmunun içində 6 dənə aididir. Nə? Ümumi təlim nəticələri, məzmun xəttləri, fəaliyyət xəttləri, məzmun standartları üzrə təlim nəticələri, məzmun standartları və inteqrativlik. Görürsünüz, məzmun standartları fənnin məzmunu içindədir. Amma təlim strategiyalarının içində fənn üzrə təlim təşkilinə verilən tələblər, təlimin form üsulları, müəllimin təlim fəaliyyətinin planlaşdırmasına aid nümunələr, məzmun standartlarının şərhi. Deməli, məzmun standartlarının şərhi strategiyadır, eləcə məzmun standartları fənnin məzmunudur. Cavab yerbəndə oldu burada. Uğurlar inşallah gələn dəfədə sınaq 15-i zəhid edəcəm. Salamlar, mən bugün